Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xocalının Fərrux kəndi Azərbaycan ordusunun nəzarəti altındadır. Bununla bağlı Calibir Telegram kanalında ekskluziv video paylaşılıb. Bildirilib ki, artıq kənddə Azərbaycanın üç rəngli şanlı bayrağı dalğalandırılıb. Görüntüləri təqdim edirik ki, Allah qorusun Azərbaycanın igid və qəhrəman əsgərlərin amin amin yaşasın Azərbaycan.